Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Müğənni Şəbnəm Tovuzlu ən böyük arzusundan danışıb. Günə uğurla verilişində qonaq olan sənətçi erkən yaşda itirdiyi anasını yad edib. O bildirib ki, anasını heç yuxuda da görmür. Yaş yarımlıq uşaq idim. Anamın xalasını görüb ona ana demişəm. Tərxan xanım sonsuz olub. Atam Ələddinlə məni böyüdüblər. 15 yaşım olanda bilmişəm ki, doğma atam və anam deyirlər. Allah atama ömür versin, gözəl insandır. Ən böyük arzum əsl anamı yuxuma gəlməyidir. Onun üzünü heç görməmişəm. Ömrümün sonunda belə olsa, onu bir dəfə görmək istəyirəm. Nənələrim, xalalarım yuxuma gəlir, amma anam yox. Onu heç olmasa yuxuda görüm. Bəlkə simasını xatırlamıram deyə gəlmir.